Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Şuşada yeni inşa olunan bir sıra obyektlərdə işlerin gedişiyle tanış olub. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva Şuşa şəhərində inşa edilən yeni yaşayış kompleksində tikinti işlerinin gedişiyle tanış olublar. Dövlət başçısına ve birinci xanıma görülən işler barədə məlumat verilib ki, tikintinin ümumi sahəsi 8 hektara yaxındır. Yaşayış kompleksi 23 binadan ibarət olacaq. Yaşayış kompleksində ümumilikdə 450 mənzil olacaq. Binalar 3 və 5 mərtəbəli olacaq. Kompleksdə sakinlerin rahat yaşayışı üçün hər cür şərait yaradılacaq. Şuşa şəhərində otel və konferans mərkəzində aparılan tikinti işləri də sürətlə davam etdirilir. Bildirilib ki, ümumi ərazisi 3 hektardan artıq olacaq otel və konferans mərkəzi ümumilikdə 154 otaqdan ibarət olacaq. Burada 400 nəfərlik konferans salı, görüş otaqları, restoranlar, mağazalar, yeraltı və yerüstü avtodayanacaqlar və digər zəruri infrastruktur yaradılacaq. Qeyd edək ki, Şuşa Otel və Konferans Mərkəzinin inşası, şəhərin tarixi görkəminin bərpası, əvvəlki şöhrətinin özünə qaytarılması və ənənəvi zəngin mədəni həyatına qovuşması üçün aparılan bərpa quruculuq işlərində mühüm yer tutur. Qədim dövrdə Böyük İpək yolunun əsas qovşaqlarından biri olan Şuşa, Avropa və Şərq şəhərləri ilə birbaşa ticarət əlaqəsi saxlayırdı. Bu şəhərlərdən davamlı gəlib gedən tacirlərin gətirdikləri malları saxlamaq üçün karvansaraylar tikilirdi. Məhz bu baxımdan mərkəz karvansaray konsepti əsas götürülərək müasir və milli memarlıq üslublarının sintezi ilə dizayn edilib. Xarici görünüşündə milli memarlıq elementləri tətbiq olunacaq. Fasadın üzlənməsində isə şəhərin tarixi binalarının tikintisində işlədilən Şuşa daşından istifadə ediləcək. Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəliyinin binasında hər cür şərait yaradılıb. Məlumat verilib ki, 1970-ci illərdə inşa edilən binada ümumilikdə 41 iş otağı var. Burada əməkdaşların yüksək səviyyədə çalışması üçün hər tərəfli şərait yaradılıb. Binada həmçinin akt və iclas salları da mövcuddur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Mehmandarovların malikanə kompleksində aparılan bərpa işlərinin gedişi ilə tanış olublar. Bildirilib ki, malikanə kompleksi Mehmandarov nəslinin nümayəndələri tərəfindən 18-ci əsrdə inşa edilib. Mehmandarovlar ailəsinə məxsus olmuş kompleksə böyük və kiçik yaşayış binaları, ailə məscidi və bulaq daxildir. Heydər Əliyev fondu Mehmandarovların malikanə kompleksində həmçinin ailə məscidi və ərazidəki bulaqda təmir bərpa işlərinə 2021-ci ilin oktyabrından başlayıb. İndiyə də evin və məscidin dam örtükləri orijinala uyğun quraşdırılıb, tavanlar bərpa olunub və rənglənib, qapı və pəncərələr qoyulub. Dağılmış divar bərpa edilib, zədəli divarda bərkitmə işləri aparılıb. Evin çöl pilləkəni yenidən qurulub, döşəmə daşlarının dağılmış hissələri bərpa edilib. Eskiz layihələr əsasında divar və tavanlarda rəsimlərin bərpası işləri görülür. Bu işlər ailə məscidinin uçmuş günbəzlərini, damını, mihrabı və gül dəstəsini də əhatə edir. Bərpa işləri ilə tanışlıq zamanı Mehmandarovların malikanə kompleksinə daxil olan bulaq istifadəyə verilib. Qeyd olunub ki, bulağın damı əvvəlki vəziyyətinə gətirilib. Məlumat verilib ki, təmir bərpa işlərindən sonra burada muzey ekspozisiyasının qurulması nəzərdə tutulur. Muzeyin ekspozisiyası özündə bir Şuşalının evini təcəssüm etdirəcək. Dövlət başçısı və birinci xanım Mehriban Əliyeva Şuşada təmir və bərpa edilən oteldə görülən işlərlə tanış olublar. Məlumat verilib ki, Şuşa şəhərində 19-cu əsrin ortalarında Qarabağ Memarlıq Məktəbinə xas olan tərzdə inşa edilmiş və hazırda bərpa olunan 3 yaşayış binasının otel kimi istifadəyə verilməsi nəzərdə tutulur. Bu binalar işğal zamanı dağıdılıb və istifadəyə yararsız hala salınıb. Binaların təməllərinin və divarlarının bərkidilməsi işləri aparılıb. İşğal dövründə binanın dağılmış hissəsi yenidən tikilib. Sonradan inşa olunmuş əlavə tikililər isə sökülüb. Şuşa şəhərində bir saylı tam orta məktəbin binasının tikintisi də sürətlə davam etdirilir. Ümumi tikinti sahəsi 4300 kvadrat metrə yaxın olan yeni məktəb 960 şagird yerliydi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa Şəhəri Dövlət Qorxu İdarəsinin mənzil kommunal və təmir xidmətinin inzibati binasında aparılacaq bərpa işləri ilə də maraqlanıblar. Dövlət başçısına və birinci xanıma görülən işlər barədə məlumat verilib.